13 ildir üzünü görmədiyi atasının axtarışına çıxdı. 12 yaşımdan çəkdiyim əziyyəti istəmərəm ki, hansısa bir uşaqlar çəksinlər. Kəşkə anamla atam ikisi də yanımda olardı. Anasının narkotik istifadəçisi olduğu bilindi. Anam baxırsa indi, onu bir şey demək istəyirəm ki, daha eləməsin, gəlsin yanıma, mən baxacam ona. Hüseyn atasına qovuşacaqmı? Elədiklə sərflər bağışlayardı, tək yanımda olardı. Hüseyn bugün mənim bütün həyatımı paramparça elədi. Bugün səni axtarıram da. Səidə ilə bağlı xəbər gəldi. Davada demişdi ki, mən elə itəcəm ki, məni tapmayacaqsınız. Şok. Səidə ilə bağlı bu neçə aylarda ilk dəfə xəbər alıram. Bugün səni axtarıram da.